Hüseyinov Cavid'dən sən görüşdür nəfiyi. Sen. Çalın. Ekipe çatmıyor. Çatı barzı. Allah et. Allah et. Sonra ekipe çatma diye mi? Sonra çatmıyor. Sen eti kimden böldün? Hadi. Kime et çatmayıptı? Bana. Kime? Hüseyinov Cavid'dən sən görüşdür nəfiyi. Sen sen. Çalın. Son günlər mətbuatda tez-tez Azərbaycan əsgərlərinin boş olmayan görüntüləri və müraciətləri yayılmaqdadır. Əsgərlərimizin haqlı müraciətləri qarşısında dövlət qurumları hələ də suskunluq nümayiş etdir. Ordumuzun vəziyyəti isə get-gedə pisləşir. Vəziyyət o həddə çatıb ki, bir tikə ət parçasını əsgərlər öz aralarında bölmək məcburiyyətində qalıblar. Azərbaycan əsgəri mərddir, cəsurdur, döyüş şəraitində günlərlə atsız qalsa da, bunu təbii hal kimi qəbul edib son ana qədər döyüşdü, qazi, şəhid, qəhrəman oldu. İndiki şəraitdə isə əsgərin bütün növ təhsilatlarını həyata keçirməklə bağlı problem yoxdur. Amma buna baxmayaraq, əsgərlərimizin problemləri aşıb daşmaqdadır. Səbəb nədir? Səriştəsizlik, korrupsiya, yoxsa orduda olan 5-ci kolon? Səbəbdən asılı olmayaraq, ordu rəhbərliyi Azərbaycan iqtidarı bilməlidir ki, Azərbaycan əsgəri bütün Azərbaycan xalqı üçün toxunulmazdır, onun qırmızı xəttidir. Xalq bu günə qədər çox şey dözür, amma əsgərimizə qarşı olan bu münasibət birmənalı olaraq xalqın etirazına səbəb olub, qəzəbi ilə qarşılanmaqdadır. Əsgəri olan hazırki münasibət nə ordu rəhbərliyinə, nə də Azərbaycan iqtidarına yaxşı perspektiv vəd etmir.